Bugün mən virtual oxucularımız üçün Azərbaycanın qadın milli qəhrəmanı Gültəkin Əskərova haqqında danışacağım. Gültəkin Əskərova 1960-cı il noyabr ayının 20-sində Bakı şəhərində anadan olmuşdur. 1978-ci ildə Nərmanov rayonundakı 200 sali orta məktəbi əla qiymətlərlə bitirmişdi. 1983-cü ildə Azərbaycan Dövlət Tibb İnstitutuna daxil olmuş və təhsilini 1989-cu ildə başa vurmuşdur. Ali məktəbi bitirdikdən sonra 8 saylı təcili yardım stansiyasında çalışmışdır. Daha sonra, yəni 1991-ci ildən uroloji kliniki xəstəxanada işləmişdir. O, 1992-ci il aprelin 4-də könüllü olaraq cəbhəyə yollanır. Əvvəlcə Turşuda, sonra isə Şuşada gedən döyüşlərdə iştirak edir. Güllə yağışları altında o yaralı döyüşçüləri təhlükəsiz yerlərə aparır, onlara ilk tibbi yardım göstərirdi. Gültəkin Əskərova Ağdamın Mahrızı kəndindəki hərbi xəstəxanada həkim işlədiyi zaman ilk dəfə olaraq özü ilə 5 nəfər tibb bacısını götürüb könüllü döyüşə gedir. O, 1992-ci il mayın 8-də Şuşanın işğalı zamanı şəhəri sonuncu tərk edənlərdən biri olmuşdur. Şuşanın işğalından sonra o Laçının, daha sonra isə Qubadlının müdafiəsində iştirak edib. Gültəkin Əskərova 1992-ci il mayın 14-də Ağdam uğrunda gedən döyüşlərə yollanır. Ağdamın Mahrızı kəndindəki xəstəxanada hərbi həkim kimi yenidən fəaliyyətə başlayır. O, 1992-ci il iyulun 19-da Aranzəmin yüksəkliyi uğrunda gedən döyüşdə şəhid olmuşdur. Bakıda Şəhidlər Xiyabanında dəfin edilmişdir. Azərbaycan Respublikası Prezidentinin 20 noyabr 1993-cü il tarixli fərmanı ilə Gültəkin Məlik qızı Əskərova ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür. Oxuduğu 200 sali orta məktəbə onun adı verilmiş, büstü qoyulmuşdur. Xəzər dənizində üzən gəmilərdən biri qəhrəmanın adını daşıyır. Gəmidə muzeyi yaradılmışdır. Bakının Nərmanov rayonundakı xəstəxananın önündə büstü qoyulmuşdur. Ailəli idi, Əminə adlı bir qızı yadigar qalıb. Allah şəhidlərimizə rəhmət eləsin.